Kamran müəllim, bildiyiniz kimi ali məktəblərə qəbul imtahanları başa çatıb, ixtisas seçimi davam edir. İmtahanların nəticəsini necə dəyərləndirirsiniz? Bildiyiniz kimi 2017-2018-ci tədris ili üçün qeyd etdiyiniz kimi ali məktəblərə qəbul imtahanları başa çatdı və iyul ayının 29-undan avqust ayının 10-una qədər ali məktəblərə ixtisas seçimi başlayıb. İlk növbədə qeyd edeyim ki, 2017-ci ildə ali məktəblərə qəbul imtahanlarında ciddi bir yenilik ortaya çıxdı. Belə ki, buna qədər ali məktəblərə qəbul imtahanları bir dəfə keçirilirdisə, bu ildən etibarən ali məktəblərə qəbul imtahanları iki dəfə nəzərdə tutuldu və birinci imtahan aprel ayının 30-u, may ayının 7-sində, ikinci imtahanlar isə iyul ayında keçirildi. Əlbəttə, məhz bu imtahanların nəticələri iki dəfə keçirildiyinə görə əvvəlki illərlə müqayisədə artım oldu. Amma ümumilikdə imtahanda iştirak edənlərin sayı əvvəlki illərlə müqayisədə kəskin şəkildə azalma var. Belə ki, 2010-cu ildə əgər ali məktəblərə sənəd verənlərin sayı 110 min idisə, 2017-ci ilə bu rəqəm 70 minə qədər oldu. Lakin 2017-ci ildə ümumi orta balda 1%-ə qədər, 1%-dən 6%-ə qədər qruplar üzrə irəliləyiş gözə çarptı. Bu da imtahanın iki dəfə keçirilməsi ilə əlaqədar idi. Əgər buna qədər yalnız bir imtahan nəticələrinə görə abituriyentlər ali məktəblərin qəbul imtahanlarında iştirak edirdilərsə və ixtisas seçiminə qoşulurdularsa, bu ildən etibarən iki imtahanda ən yüksək topladıqları nəticələrlə ixtisas seçiminə daxil oldular. Məhz buna görə də ali məktəblərdə müəyyən nəticə etibarilə artımlar oldu. Məsələn, ilk dəfə olaraq bu illəri abituriyentlərə verilmiş bütün test tapşırığına cavab verən abituriyentlərin sayı, yəni maksimum bal toplayan, 700 bal toplayanların sayı 15 oldu. Buna qədər isə ən yüksək nəticə 7 nəfər idi. Bir il ərzində maksimum nəticə toplayanların sayı 7 nəfər idi. Ona görə də əvvəlki illərlə müqayisədə bu illəri keçid balını toplayanların sayı, 200-dən çox bal toplayanların ümumi faiz göstəricisi kəskin şəkildə artmışdı. Məhz ona görə də hesab edirəm ki, bu illəri nəticələrdə artım var. Amma bu nəticələr yenə də ali məktəblərin plan yerlərinin tamamilə dolmasına gətirib çıxartmayacaq. Məsələn, keçən illər ali məktəblərin qəbul imtahanlarının nəticəsində 7500-dən çox plan yeri boş qaldı. Belə özəl, hətta bəzi özəl ali təhsil müəssisələri cəmi 11% plan yerini doldurdular. 89%-a yaxın plan yeri boş qaldı. Bu illər isə yenə plan yerlərində artım var. Yəni bu günləri təsəvvür edin, ali məktəblərə 43 min plan yeri var. Və bu 43 min plan yeri üçün, bayaq qeyd elədiyim kimi, qəbul imtahanlarında 70 min nəfər iştirak edib. Onların cəmi 50,6% keçid balını, 200 bal toplaya bilib. Yəni 35 min nəfər bu illəri keçid balını toplayaraq iqtisad seçiminə buraxılıblar. Bu o deməkdir ki, hətta iqtisad seçiminə buraxılmış bütün abituriyentlər qəbul olsalar belə, bu il 10 minə yaxın plan yeri boş qalacaq. Yəni bu əlbəttə ciddi bir rəqəmdir. Bu ilk növbədə ali məktəblərimizin plan yerlərinin boş qalmasına, gəlirlərin aşağı düşməsinə gətirib çıxardacaq. Birinci ali məktəblərin itkisi budur. Və ümumi hesab edirəm ki, bizim ali məktəblərin bu illəri qəbul imtahanlarının iki dəfə keçirilməsi baş tutmasaydı, bizim imtahan nəticələrimiz heç də xoşa gələn olmayacaqdır. Mən ümumilikdə hesab edirəm ki, ciddi artım o qədər də deyil və qəbul imtahanları sadələşdirilməlidir. Uzun illərdir ki, qəbul imtahanlarında keçid balı qalxmır. Bu problemin yaranma səbəbi və həlli yollarını nədə görürsünüz? Əlbəttə, çox ciddi bir problemdir. Təsəvvür edin ki, 1992-ci ildə də 150 balından ali məktəblərə qəbul olub tələbə adını qazanmaq olurdu. 2017-ci ildə 25 ildən sonra yenə də 150 balından ali məktəblərə qəbul olmaq mümkündür. Bu o deməkdir ki, biz qarşıya qoyduğumuz məqsədə nail olmamışıq. Bilirsiniz, ilk növbədə qəbul imtahanları keçirən zaman qarşıya məqsəd qoymaq lazımdır. Siz bunu necə keçirirsiniz, nə üçün keçirirsiniz və hansı nəticəni gözləyirsiniz? Və təsəvvür edin ki, hətta 5 il bundan əvvəl, 6 il bundan əvvəl ali məktəblərə qəbul olmuş, məzun olmuş şəxslər hal-hazırda özləri qəbul imtahanlarına uşaq hazırlaşdırırlar və nəticədə heç bir irəliləyiş yoxdur. Yəni, belə çıxır ki, bizim hələ də öncədən müəyyən etdiyimiz keçid ballarını aşağı salmağımız inkişafa deyil, geriləməyə gətirib çıxardır. Baxın, 200 balı biz 5 ballıq şkalanan qiymətləndirsək, maksimum 700 bal 5 baldır. Onun yarısı 350 baldır və 2,5 bal deməkdir. Təsəvvür edin, Sovetlər dönəmində ali məktəblərə qəbul olmaq üçün siz bütün imtahanlardan 5 almalı idiniz. Bu o deməkdir ki, biz heç bir kompetensiyalar yələnməmiş, minimum bilik və bacarıqlara malik olmayan şəxsləri ali məktəblərə qəbul edirik. Hələ 150 balın keçid balı ilə ali məktəbə qəbul imtahanlarına aparmaq bir yana dursun. Biabırçılıq ondan ibarətdir ki, hətta biz
İxtisas qrupuna daxil olan fənlərdən birindən 0 bal toplamış şəxsi belə ali məktəbə qəbul edə bilir. Təsəvvür edin, kimsə 3-cü qrup üzrə tarixdən 0 bal toplayıb. Amma o tarixə qəbul ola bilər. İngilis dilindən 0 bal toplayıb ingilis dilinə qəbul ola bilər. Və yaxud da ki, riyaziyyatdan 0 bal toplayıb riyaziyyata qəbul ola bilər. Riyaziyyat müəllimi ola bilər. Özü hər hansı bir bilik və bacarıqlara malik ola bilməyən şəxs burada necə oxuyacaq? Necə oxudu? Yaxşı, bir də yolla bu qəbul oldu, bitirdi. Bu, özü bir bilik və bacarıqlara malik deyilsə, gedib orta məktəbdə, ali məktəblərdə nə işləyəcək? Məhz bunun nəticəsidir ki, bizim əmək bazarında kadrlarımız heç bir kompetensiyalara malik deyirlər. Müəllimlərin diaqnostik qiymətləndirməsi bunu göstərdi və bütün bunlar göstərir ki, biz keçid ballarını mütləq şəkildə elə bir həddə saxlamalıyıq ki, əmək bazarına o kadr qayıdanda hər hansısa bir minimum bilik və bacarıqlara sahib olsun. Məhz bunun nəticəsidir ki, bizim kadrlarımız beynəlxalq aləmdə heç bir nüfuza malik deyirlər. Bunun aradan qaldırılmasının bir yolu var. Birincisi, ali məktəblərə qəbul imtihanları sadələşdirməlidir. Bütün ixtisas qrupuna daxil olan qruplara elə fənlər daxildir ki, onlar lazım deyil. Məsələn, birinci qrupa xarici dil tələb olunur. O, heç bir şey lazım deyil. İkinci qrupda tarix fəndi var. Bu, iqtisadçı tarix lazım deyil. Üçüncü qrupa mütləq şəkildə riyaziyyat qoyulub. Bütün iqtisad qruplarına riyaziyyat lazımdır. Axı, heç kimə riyaziyyat lazım deyil. O riyaziyyatı onsuz da orta məktəbdə də öyrənib, ali məktəbdə də öyrənəcək. Baxın, dünyanın ən nüfuzlu ali məktəblərinə qəbul zamanı minimum tələblər var. Onlar deyir ki, siz oxumağı, yazmağı bilirsinizmi, anlaya bilirsinizmi? Siz bunlardan cavab verin. Mən sizi kadr olaraq yetişdirəcəm. Yəni, IELTS imtihanlardır, SAT imtihanlardır. Onlar minimum yoxlayırlar ki, sən mənim dilimdə oxuya bilirsənmi, anlaya bilirsənmi, gəl mən səni kadr olaraq yetişdirəcəm. Amma bizim ali məktəblərə qəbul imtihanlarımızda deyir ki, sən kadr olaraq hazır şəkildə universitetə getməlisən. Təsəvvür edin, siz universitetin tarix fakültəsinə qəbul olursunuz. Birinci dərsdə müəllim sizə sual verir və siz cavab verə bilmirsiniz. Deyir, sən heç nə bilmirsən. Axı, sən bu universitetə öyrənməyə gəlmirsən. Yenə də deyirəm, bizim universitetlərimiz bilik və bacarıqlara malik şəxslər istəyir. Özü heç nə yetişdirmir. Ali məktəblərimiz bu dəqiqə kadr hazırlığı, əmək bazarına heç bir kadr hazırlığını həyata keçirə bilmirlər. Ancaq yüksək ballı abituriyentləri istəyirlər. Mən bir də deyirəm, ən vacib bir nüansı unutmaq olmaz ki, kiminsə 700 bal toplaması onun maksimum bilik və bacarıqlara malik olması demək deyil. Test imtihanında toplanan bal bilik və bacarıq göstəricisi deyil. Test bilik ölçmə vasitəsi deyil, sadəcə seçim üsuludur. Orada bəzən 300 bal toplayan şəxsin qabiliyyəti 700 bal toplayandan da çox ola bilər. Ona görə mən hesab edirəm ki, əgər biz gələcəkdə təhsilimizin inkişafını, seçilənməsini istəyiriksə, gənclərimizin kütləvi şəkildə xaricə getməyini istəmiriksə, ali məktəblərimizin keyfiyyətini artırmaq istəyirsə, ilk növbədə qəbul imtihanları sadələşdirməlidir. Kim hansı ixtisas üzrə oxumaq istəyirsə, ondan imtihan versin. Məsələn, kimsə tarixçi olmaq istəyirsə, yalnız tarixdən imtihan verməlidir. Kimsə riyaziyyatçı olmalıdırsa, ancaq riyaziyyatdan imtihan verməlidir. Kimsə dilçi olmalıdırsa, ancaq dildən imtihan verməlidir. Əlbəttə ki, yenə də deyirəm, ədəbiyyatçıya riyaziyyat lazım deyil. Ədəbiyyatçıya başqa şey lazım deyil. Və yaxud da kimyagərə tarix lazım deyil. İqtisadçıya tarix lazım, onsuz da o fənni məktəbdə keçir və ali məktəbdə keçəcək. Seçim zamanı yalnız o mütəxəssisə öz ixtisasından yoxlamaq lazımdır. Biz atın qabağına ət, itin qabağına ot qoya bilmərik. Təəssüf ki, bizim qəbul imtihanlarımızda belədir. Yəni, insana lazım olmayan fənlərdən qəbul imtihanları həyata keçirilir. Mən hesab edirəm ki, ilk növbədə biz qəbul imtihanlarını sadələşdirməliyik və tələb göstəricisini 50%-dən yuxarı qoymalıyıq. Yalnız 50%-dən yuxarı göstəricilər göstərmiş şəxslər ali məktəblərə qəbul edilməlidir. Kamran müəllim, birinci sualımızda qəbul planına toxundunuz. Bəs təhsil haqlarının artması bəzi ali məktəblərdə qəbul planının dolmasına mənfi təsirini göstərəcəkmi? Əlbəttə, bilirsiniz, ilk növbədə qeyd edirəm ki, bugün Azərbaycanda 54 ali təhsil müəssisəsi fəaliyyət göstərir. Təəssüflər olsun ki, bizdə birincisi, ali təhsilli vətəndaşlarımızın sayı ciddi şəkildə dünya standartlarından aşağıdır. Azərbaycan vətəndaşlarının cəmi 17% ali təhsillidir. Bu, dünyada qəbul edilmiş normadan kifayət qədər aşağıdır. Yəni, hər 1000 nəfərə düşən ali təhsillərin sayı 126 nəfərdir. Amma dünyada qəbul edilmiş norma mütləq şəkildə 30%-dən çox olmalıdır. Baxın, bizim ali təhsil almamağa insanlarımız ona görə meyil etmirlər ki, bizdə təhsil haqqıları kifayət qədər yüksəkdir. Bax, qeyd elədim, 54 ali təhsil müəssisəmiz var, amma dünya reytingində bunların heç biri yoxdur. Amma ilk minlikdə yoxdurlar. Amma bizim ali təhsil müəssisələrimizin təhsil haqqıları ilk minlikdə olan universitetlərin 400-dən çoxdur. Təsəvvür edin, Türkiyənin elə universitetləri var ki, dünya reytingində var, təhsil haqqıları bizdən dəfələrlə aşağıdır. Və mən hesab edirəm ki, keçən illəri məhz bir çox ali təhsil müəssisələrinin plan yerinin boş qalmasının əsas səbəbi ondan ibarətdir ki, təhsil haqqıları ciddi
ciddi şəkildə yüksəkdir bizdə. Yenə Azərbaycanda orta aylıq əmək haqqından dəfələrlə yüksəkdir. Siz orta aylıq əmək haqqı ilə təhsil haqqları müqayisə edəndə çox bir gülünc bir vəziyyət ortaya çıxacaq. Təsəvvür edin, ən gülünc məsələləri mən bir-bir deyim. Tutalım, Bakıda bir ixtisas üzrə dövlət universitetində təhsil haqqı 2500 manatdır. Həmin ixtisas yenə dövlət universitetində regionda 1500 manatdır. Bu, düzgün yanaşma tərzi deyil. Bir ixtisas üzrə təhsil haqqları müəyyən bir dənə olmalıdır. Özəl universitetdə fərqli olmasın, başa düşdük. Yenə də deyirəm, məsələn, bu illəri dövlət universitetlərinin bəziləri təhsil haqqlarını artırdılar. Bakı Dövlət Universiteti hüququn təhsil haqqı qiymətini bir nəfər üçün 4300 manat elədi. Siz mənə bir dənə maliyyatçı araşı verin ki, həmin adama siz bir il ərzində 4300 manatlıq hansı xərci çəkirsiniz? Yəni, burada adam başına düşən maliyyələşmə və xərclər var. Ağa, sizin bir adam üçün xərciniz 4300 manat ola bilməz. Necə olur? Daha yüksək keyfiyyətli təhsil verən Türkiyənin universitetlərində həmin ixtisasın təhsil haqqı hətta 97, 100 manat, 200, 300 manatdır. Azərbaycanda isə 4300 manatdır. Hətta özəl universitetlərimizdə təhsil haqqlar 4500, 5000 manatdır. Bu düzgün deyil. Məhz bunun nəticəsidir ki, onlar plan yerlərini doldura bilmirlər. Təəssüflər olsun ki, Azərbaycan ali təhsil müəssisələrinin yeganə gəlir mənbələri ancaq tələbələrdən götürülmüş təhsil haqlarıdır. Və bu dünyada qəbul edilmiş norma deyil. Universitetlər digər xidmətlər göstərərək özlərinin maddi tələbatlarını ödəmədilər. Bilirsiniz, ilk növbədə mən statistikə yenə müraciət edeyim. Türkiyənin 230 dənə ali təhsil müəssisəsində xaricdən gəlib təhsil alanların sayı 800 mindir. 800 min nəfər. Bir şəhərdən ibarət olan Singapurun 3 dənə universitetində xaricdən gəlib təhsil alanların sayı 80 min nəfərdir. Amerika Birləşmiş Ştatlarında 10 milyon nəfər xaricdən təhsil almağa gəlir. Amerika dövlət büdcəsində 6 milyard təkcə universitetlər vergi ödəyirlər, öz gəlirlərini çıxmaq şərti ilə. Amma Azərbaycanın ali təhsil müəssisələrində xaricdən gələn tələbələrin sayı cəmi cümlətən 3800-dür. O 3800 Türkiyənin bir dənə universitetinin qəbul etdiyi tələbə sayından da azdır. Bax, birinci, bizim ali təhsil müəssisələrimiz xaricdən tələbə axınını gətirməlidirlər ki, həm o ölkəyə sərmayədir, həm də universitetlərin daimi gəlirləri olacaqdır. Necə olurdu? Sovetlər dönemində Afrikanın 4 dənə başnazirinin, 5 dənə prezidenti bizim dövlət neft akademiyasını bitirib. Amma indi bizə ancaq xaricdən gələnlər İran, Afrika, yəni gərəksiz tələbələrdirlər. Belə deyək ki, heç bir kompetensiyaya malik deyirlər. Azərbaycanda təhsil haqları, universitetlərin təhsil haqları reallığı əks etdirmir, hədsiz dərəcədə yüksək həddədir. Mən hesab edirəm ki, Azərbaycanda mənim araşdırmalarıma görə ən yüksək təhsil haqqı 1500 manat olmalıdır. O da özəl universitetlərdə. Dövlət universitetlərində təhsil haqları 1000 manatı aşa bilməz. Birinci ona görə ki, həmin dövlət universitetləri dövlət büdcəsindən dotasiyayla yaşayırlar. Onlar bütün xidmət haqlarından azaddılar, bütün vergilərdən azaddılar. Onlara kifayət qədər dotasiya olunur. İşıq pulu, enerji və digər daşıyıcılarının pulundan azaddırlar. Bəs bunlar necə müəyyən edirlər 2500-3000 manat təhsil haqlarını, hansı əsasla? Mən hesab edirəm ki, dövlət universitetləri adlarını arxayındırlar ki, Azərbaycan insanı onsuz da bizi seçəcək. Amma o dövr artıq geridə qalıb. Mən statistikan deyim ki, əgər 2005-ci ildə ali məktəblərin ixtisas seçimi zamanı özəl universitetləri qeyd eləyənlərin sayı 2% idisə, hal-hazırda bu rəqəm 45%-dir. Yəni, bu onu göstərir ki, bu illəri dövlət universitetlərimiz təhsil haqlarına görə ciddi problemlər yaşayacaqlar. Yüksək bal toplayanlar artıq dövlət universitetlərini deyin, özəl universitetləri seçirlər. Baxın, bu illəri Odlay Yurdu, Qərb Universiteti, Avrasiya Universiteti təhsil haqlarını aşağı saldı. Onsuz da işə qəbul zamanı sizin dövlət universitetinin, özəl universiteti bitirməniz fərqi yoxdur. Ona görə də insanlar dövlət universitetində baha qiymətə, aşağı səviyyədə təhsil almaqdansa, özəl universitetdə eyni ixtisası oxuya bilərlər. Kimsə dövlət universitetində 2800 manata iqtisadi oxumaqdansa, regionşünaslıq oxumaqdansa, 1700 manata özəl universitetdə bunu təhsil alacaq. Onsuz da işə qəbul zamanı heç bir fərq qoyulmur. Əsas odur ki, siz ümumi əsaslarla, qaydalar çərçivəsində qəbul olmuşsunuz, sizin adınız bazada var və sizin diplomunuz dövlət nümunəsidir. İşə qəbul zamanında heç kim sizə dövlət universiteti, özəl universitetdə fərq qoya bilməz. Məhz artıq bizim universitetlərimiz, özəl dövlət universitetlərimiz uduzurlar. Və təhsil haqlarını artırmalarda bunlara çox ciddi şəkildə problem yaradacaq. Birincisi, plan yerləri boş qalacaq. İkincisi, daha yüksək bal toplayanlar deyil, aşağı bal toplayanlar həmin universitetləri seçəcəklər. Bu ciddi problemdir. Bizim universitetlərimiz artıq yuxudan ayrılmalıdırlar. Yenə də deyirəm, onlar təəssüflər olsun ki, əllərini qollarını sallayıb isti otaqlarında gözləyirlər tələbə gəlsin. Onlar yüksək bal toplayanları cəlb eləməyəcək heç bir kampaniya keçirmirlər. Amma özəl universitetlər bunu edirlər. Və artıq dövlət universitetlərimiz reytingi baxımından özəl universitetlərdən geri qalır. Bu
bir neçə ildən sonra dövlət universitetlərinin ciddi şəkildə böhran yaşamasının bir belə deyək ki, siqnalıdır. Kamran müəllim, suallarımıza ətraflı və dəqiq cavab verdiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun.